Kanalımıza müraciət edən Bakıxanov 31 Mirəli Qaşqay və Ənvər Qasımzadə küçələrinin kəsişməsi ərazisində ev və obyekt sahibi olan şəxslər 2018-ci ildən burada. Nəsim rayon icra hakimiyyəti ilə birlikdə başladılan pilot layihə əsasında baş tutan söküntü və tikinti işlərinin gedişatından narazıdırlar. Vətəndaş Dürdanə Abdiyeva ona məxsus olan obyektin söküntüsündən sonra həmin obyektin öncəki sahibinə satıldığını, şəxsinə isə başqa bir ərazidə obyekt verildiyini, vətəndaş Cəmaləddin Rəhmanov isə evləri sökülən vətəndaşlara hər kvadrat metr üçün 11 min manat ödənilsə də ona 7700 manat ödənildiyini iddia edir. Təfərrüatlar video reportajda. Bu binanın keçmiş sakiniyəm, həm də bizim bu binada obyektlərimiz olubdur. Haradasa 97-ci ildən birini almışıq, 99-da da o birisini almışıq. Uzun illərdir ki, biz alınanda da almamışdan əvvəldə o yerlər obyekt kimi fəaliyyət göstəriblər. Biz də uzun müddətdir bu bina sökülənə qədər 2018-ci ildə bu bina söküldü. Bu nədir? Nəsim rayon icra hakimiyyətində burada pilot layihə ilə bir işbirliyi ilə bir yerdə söküldü. Sökülən zaman da bizim obyektlər də danışıq oldu müqavilə əsasında. Hər kəsin öz obyektinin söküldükdən sonra yeni tikilən binanda da öz yerində veriləcəyi ilə bağlı şirkətin rəhbəri kimi özünü təqdim edən Şahin Hüseynov bizdən bu dəfə-dəfə bu sözü bizə verdi. Ancaq bu bizi burada özü bilərəkdən alladırmış deyəsən, biz bunu sonradan bildik ki, müqavilədə bizdə düz yazılıb, küçənin adı yazılıb, kvadratımız yazılıbdır. Sadəcə olaraq bu bizə yeri düzgün öz yerimizi dildə dedi, ancaq çertiyojda bunu bizə nə göstərmədi? Biz həmin vaxt ona sual verəndə dedi ki, bunlar bina layihə çəkilibdir, bu obyektlər hər hənin obyekti öz yerinə yerləşdirilibdir. Sadəcə bu işlər indi bu çertiyoja işlənilir də, bu işlər işlənilsin, siz narahat olmayın. Hətta yoldaşım ona sual verdikdə ki, mən inanmıram da bu söz olaraq, dedi ki, mənim sözüm sözdür, mənim bir kəlmə sözümə yeri gəldisə, 1 milyonu bir dəfəyə banklara köçürdülər. Mən o qədər dəqiq, düzgün, dediyim sözə düzgün rəayət edən insanam. 2018-dən bu yana da indi bu pandemiya ilə bağlı biraz əslində bizə 2000-də bu təhvil verilməli idi. Pandemiya ilə bağlı bu biraz uzandı. Bu yaxınlarda hər vaxtda biz soruşduqca, maraqlandıqca obyektimiz nə vaxt bölünür, obyektin yeri nə vaxt bölünür. Onlar bizə açıqlama verdilər ki, hələ evlər təhvil verilsin, sonra obyektlərin bölünəcəkdir. Bu axır vaxtlarda bizə dedilər ki, obyektlər bölünəcək, obyektlər bölünəcək. Bölünməyə gəlməmişdən, bizə deyilməmişdən əvvəl ki, haradır yerimiz. Gəldik, gördük ki, özləri öz işçiləri ilə buranı özləri bölüblər. Yəni, bizdən əvvəl kimlərin burada obyektləri keçmiş binanın vaxtında, bina sökülməmişdən əvvəl necə, harada yerləşibsə, indi həmin o yerdə də həmin obyekt sahiblərinə o yerdə də kvadratları artırılmaq şərti ilə verilibdir. Bizim yeri də gəldik, gördük ki, elə keçmiş öz obyektimizin yerində olaraq cızdıyıblar, 160 kvadrat, onda 8, hətta baxa da bilərsiniz, özləri o birki obyektlərin də adlarını divarda bölüb yazıblar kvadratlarından. Bizimkini də yazıblar, bizdən sonraki obyekt yəsinin də yerini yazıblar. Sonra bunlar indi sonradan nə fikirə gəliblər, bunlara yaxşı müştəri çıxıb, nə planları olubsa bilmirəm. Sonra bizi bunlar indi saldılar, bizə yeri, bizə həmin yerdə ki, vaxtında orada heç obyekt də olmamışdı, sadəcə yaşayış yeri olubdu, sakinlər yaşayıb orada. Həmin yerə bizi obyekt olaraq bu kvadratımızı götürüb ora salıbdı. Bunun da deyirəm, neçə dəfələrlə də demişəm ki, mən bununla bağlı şikayət eləyəcəm, deyir ki, get hara şikayət eləsən eləginən. Demişəm, prezidentimizə şikayət eləyəcəm, deyir ki, buranın prezidenti mənəm, buranı mən tikirəmsə, buranın ixtiyarı məndədir, kimə nə cürə istəyərəm, o cürə də verərəm. Yeri özə bizim Nəsimi rayonun icra hakimiyyətinin əlimizdə sərəncamı olubdu buranın qeyri-yaşayışla bağlı. Deyir ki, yeri gəlsə, mən o sənəti də heçə sayaram. Bunlar həmin bu yeri bizdən əvvəlki aptekin, əvvəlki aptek olan kim imişsə, onun sahibinə kvadratı 10 mindən satıbdır. Ona görə də bugünkü gündə bizi təzik elib, salır bizi o axırıncı binaya. Mən də axır çıxış yerim odur. Bu müraciətləri mənim nəticə verməsə, mən bax, eşitsin, Məzahir müəllim də bunların nümayəndəsidir, özünə də demişəm, mən çıxıb özümü bu binanın damından həmin burada atmaqdırsa, bunu Şahinin günahkarı Şahin olacaq. Binanın sakini, yəni buradan biz köçmüşük. Mənim əsas şikayətim bu dəqiqə təmirlə bağlıdır. Yəni şirkət müqaviləsində yazılıb təmirli evlə təmin olunacaq.
onların icraya komitəsi ilə bağladığı müqavilədə isə göstərilir orta təmirli. Hazırda deyək ki, bir neçə işi görüb olar mənim mənzilimi, həmin işləri 11 min qiymətləndirirlər. Mənə isə cəmi 7700 pul təklif edirlər və sonra deyirlər ki, kompensasiyanı da biz dayandırırıq. Buradan da belə bir sual çıxırdı, yəni təmirli ev nədir, orta təmirli ev nədir, siz təmiri hansı normativlər əsasında aparırsınız, bütün bunlara onlar şirkət heç bir cavab vermir, yəni sakinləri, mülkiyyətçiləri saymırlar bir sözlə. Təmirin keyfiyyəti, başladıqları təmirin keyfiyyəti ümumiyyətlə yox idi. Əvvəldən biz müraciət elədik ki, pulu verin, biz özümüz təmir eləyək. Razılaşmadılar. Sonra qiymətlər biraz qalxan kimi dedilər, gəlin pulunuzu götürün, özünüz təmir eləyin. Bizim şikayətimiz şirkətdəndir. Birinci dəfə elə təmirlərimizi çox keyfiyyətsiz eləyirlər. Neçə dəfələrlə gedirik, gəlirik deyir, biz ondan yuxarı təmir eləmirik. Elə nə bacarıq odur. İndi də ayın 15-inə qədər bizim kompensasiyanı ayın 1-indən dayandırıb, deyir, ayın 15-ində köç başlayacaq. Hələ ki, burada heç bir iş görülməyib, həyət düzəlməyib, yerlər hazır deyil. İndidən bunlar bizim kompensasiyanı dayandırır. Bakı Şəhər İcra Hakimiyyətinə şikayət eləmişik. Nəsimi rayon icra hakimiyyətinə şikayət eləmişik. Onlar da deyir ki, gəlib yerində baxacaq. Heç bir gələn də yoxdur, baxan da yoxdur. Qalmış indi yuxarı istansiyalara müraciət eləyək. Prezidentimizə də müraciəti telegramalar vururuq. Ondan sonra vitse prezidentə vurmuşuq, prokuraturaya vururuq, prezident administrasiyasına vurmuşuq. Ondan sonra deputatlara vurmuşuq, deputatlara müraciət eləmişik, heç bir nəticə olmur. Qeyd edək ki, layihənin direktoru Məzahir Əskərov da məsələ ilə bağlı kanalımıza müsahibə verərək mövqeyi bildirib. Yəni, mən bu layihənin tikintisinə nəzarət eləyirəm ki, layihə uyğun tikilsin. O ki, qaldı Cümşüd müəllimin iddiasına ki, onun burada yeri olubdu, mən o yeri görməmişəm. Amma şirkətin sözü ilə desəm, dili ilə desəm, bunların iki yerdə mağazası olub, iki yerdə ya bir yerdə zirzəmisi olubdur. Yəni şirkət də həmin obyektləri toplayaraq 115 bir olubdur, 45 bir olub, səhv, yəni ola bilsin kvadratları düz bilmirəm. Onları komalayaraq bir yerə, binanın altında, yəni başqa sakinlərdən bir yerdə yerləşdiriblər həmin deyim, durduğumuz yerdə. Yəni 160 kvadratı bir yerdə toplayıb, veriblər Cümşüd müəllimgilə. Onlar da bu iddianın razı deyil, deyirlər bizim mağazamız bir 15 metr o tərəfdə olmalıdır. No, şəhər salma bizim binanın hər tərəfdən, yəni kəsdiyinə görə, bizim bina daraldığına görə, burada olan sakinlər yerləşdirildiyinə görə, ona görə bunların ora salması şirkətin dediyinə görə mümkün deyil. Həmin mümkünatda, yəni bizim də bura, yəni şirkətin yəsinin pilot layihə olaraq burada investisiya yatırıb və bu binanı inşa eləyib ki, insanlar həmin o keçmiş köhnə binalarda yox, indiki gördüyümüz kimi gözəl, hündür, yaxşı şəraitdə binada yaşasınlar. Sakinlərlə, şirkət yəsi ilə, şirkət sahibi ilə görüşüblər, söhbətləşiblər, danışıblar. Şirkətin yəsi deyir, mənim sizə, yəni, verə biləcəyim yer budur. Ya istəyirsinizsə, bunun yarısını, 160 kvadratın yarısını zirzəmidən verəksin olduğunuz kimi, ya da ki, bir mərtəbədə sizin hamısı yerləşdirmək üçün buradan başqa yer sizə verə bilmirik. İndi şirkətin, bu mağaza sahibinin də öz ixtiyarı var ki, yəni dövlət qanunlarına əsasən məhkəmə iddiasında olsun, getsin, tələblərin yerini yetirsin.